Evet, sen benim yurdum yuvam meşanım anam dağla vatanım Allah'ın çoluğunda Azerbaycan Azerbaycan. Azərbaycan Balaca Cavidan üçün atasının 44 gün evə gəlməməsi, ağır yaralanması, qızğın döyüşlərdən qalib əskər kimi qayıtmasıdır. Hələ də bədənində qəlpə daşıyan Şuşa Fatihi Cavid Həsənov üçünsa canı bahasına işğaldan azad etdiyi vətəndir Azərbaycan. 2 il əvvəl ilə bu günlərdə Şuşada İsa bulağında əl üzünü yuyarkən kürəyindən vurulan zaman onun heç ağlına da gəlməzdi ki, bir gün övladının əlindən tutub təhsil aldığı məktəbə gələcək. Ona özü ilə bağlı guşəni göstərəcək, xatirələrini danışacaq. Yox, yox, qələbəyə inanırdı. Özünün sağ dönəcəyinə ümidi yox idi. Bir döyüşçü heç vaxtı belə deyək, qələbəni dadmadan döyüş meydanından çəkilmək istəməz. Əlbəttə ki, biz Müzəffər Ali Baş Komandanımızın qurduğu güclü orduya və özümüz ordunun tərkibində olduğumuz üçün ordumuza və inanırdıq və belə bir deyim var, döyüşçü döyüş meydanında döyüş aparsa belə o qələbəni o xalqın sərkərdəsi və xalqı bərabər qazanır. Qəhrəmanlığı ilə dünyaya səs saldı Azərbaycan ordusu. Ordumuzun hər bir əskəri cəsur döyüşçü yolu keçdi. Yaşlarına, ailə vəziyyətlərinə baxmadan, geridə qoyduqlarını düşünmədən bir amal uğrunda döyüş meydanında mübarizə apardılar. Ən gənc şəhid, ən gənc vətən müharibəsi qəhrəmanı kimi şərəfli adlar qazandılar. Şəhid əmisini özünə örnək bilən qazimiz Şuşa fatihlərindən olan Vüsal Yaqubov kimi. Mən belə deyim, uşaqlıqdan arzulurdum ki, görəsən, hansısa bir sahədə Cənab Ali Baş Komandanla görüşüm olar. Mülki sahədə olmadı, şükür Allah'a hərbi sahədə bu yola döyüş yoldaşlarımla bərabər imza atdıq və istəyimizə nail olduq. Medal sağ olsun ki, hər tədbirə deyirdim ki, bu gənc yaşda mənə vətən müharibəsi qəhrəmanı adı ilə təqdim edib. Onu özü ilə orada söhbət edərkən, özünə də dedim ki, bugün öz doğma yurdumda sizlərlə istərdim ki, özünüzə deyim, canlı-canlı ki, sizə dərin minnətdarım bildirən mən və döyüş yoldaşlarımı yüksək fəxrlə qiymətləndirmişiz. Qürurluyuq, çünki biz artıq qələbəmizin növbəti il dönümünü qeyd edirik. Ümidliyik, çünki biz artıq azad etdiyimiz torpaqlara qayıdırıq. Onların sayəsində bugünü bizə yaşadanlara ehtiram hissi ilə Çinarə Vaqif, Emin Tağıyev, Telesəhər.